vətən müharibəsi iştirakçılarından biri, Qazi. Ceyhun Qasımovla bağlı bir sözümüz olacaq. Onun döyüş yoluna bir yerdə nəzər salacaq. Onun bir xahişi də olub bizim əməkdaşlardan, dövlət qurumlarına çatdıraq o xahişi. Əlbəttə ki, onu da elə aidiyyatı qurumlara çatdırmaq bizim vəzifəmizdir deyə onu da çatdırmaq istəyirik. İzləyək. Aprel döyüşlərinin, eləcə də 44 günlük vətən müharibəsinin döyüşçüsü Qazi Ceyhun Qasımovla həm söhbət olduq. 29 yaşlı Qasımov Qusar rayonundandır. Füzulidən girdik, orada vuruşduq biraz. Sıra oradan keçdik, Xocavəndə. Döyüşlər gedirdi, ara sıra Ceyhun zəngiləyirdi. Narahat olma, hər şey yaxşıdır, hər şey yaxşıdır. Bir həftə onun sorağa gəlmədi. Onda biz həqiqətən çox qorxduq. Öz ad günündə zəngilədi. Mən də onu təbrik elədim. Orada meşəlik var idi, yarpaqlar hündür idi, bilmək olmur harada mina var, harada yoxdur. Mülkidən də dostum var, adı Faiqdir, Allah onun canı sağ eləsin, ayağı yoxdur onun da. Onu AGS-lə vurdular sol tərəfdə, ayağını itirdi, onu çıxartmağa gedəndə mən düşdüm minaya. Bir gün sonra Qasımov və dostunu döyüş yoldaşları ərazidən təxliyə edirlər. Ceyhun deyir ki, görəsən qalib gələcək sözünü deyən yox idi. Çünki qələbəyə hər kəs əmin idi. Orada əskər var idi, Qasımov təxris oldu, getdi başından, kaskasından güllə yarası almışdı. Şəhid səfərli Cavid var, baş leytenant bizim hərbi hissədən. O, mənim bölük komandirim indi ayağı yoxdur, Əliyev Elnur. Bir də mən. Biz bu yandan qumbara atırıq, vuruşuruq, başını atırıq. Əskər tək o yandan sağ tərəfdən gedib çıxmışdı səngərin üstünə, oradakiləri öldürmüşdü. Qazi Ceyhun Qasımovun anası deyir ki, övladı 11 dəfə ayağından əməliyyat olunub. Növbəti əməliyyat bir də olacaq. Ayağının alt hissəsini mina apardığından Ceyhun ayaq üstündə çox gəzə bilmir və şiddətli ağrılar olur. Düzdür, dövlət hər zaman Qasımovla maraqlanır, lazımi dəstəyini göstərir. Amma ananın dövlət qurumundan bir istəyi var. Uşağın ehtiyaclarını mən alım gərək. Buna öz maşına olsaydı, bu özü gedib alardı. Mən də belə baxmayanda, mən də yarı yaşı ötmüş bir insanam. İndi ona maşına görə müraciətlədik, imtina məktubu gəldi. Məsələ ilə bağlı Dövlət Tibbi Siğorta Ekspertiza və Rehabilitasiya Agentliyi ili əlaqə saxladıq. Mini avtomobil ilə təminat Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 501 nömrəli qərarı ilə təsdiq edilmiş, 50-yə olan şəxslərin rehabilitasiya vasitələri ilə təmin edilməsi şərtləri və qaydasında göstərilən diaqnozlara uyğun olaraq aparılır. Mövcud qanunvericiliyə uyğun olaraq Qasımov Ceyhun Fuadoğlunun sağlamlıq vəziyyətində mini avtomobili ilə təminat üçün tibbi göstəriş yoxdur. Bunun ayağının altında biz qəribə bir rezin davamlıqlar var, ayağının altına əlavə tikələr vurdurulur da ki, biraz hündür olsun deyə. Son əməliyyata da getmək heç istəmir. Çox yorulub, 11 əməliyyatdan çıxıb çox böyük bir narkoz qəbul edib. Vaxt var idi doğmalarının bir kəlməsini işi eləməyən Ceyhunun durumunu ümid edirik aidiyyatı qurumlar anlayışla qəbul edər. Ən azından 11 əməliyyat maşın üçün verilən imtinadan qat-qat çox olsa da, aidiyyatı qurumlardan alınan cavab nəinki Qasımovlar ailəsinin, hər bir azərbaycanlı üçün ağırlıdır. Bax belə, Qazi Ceyhun Qasımovun müraciətini, onun haqqında çəkilmiş sujeti sizə təqdim etdik. Mən düşünürəm ki, ona imtina cavabı ola bilsin ki, əsaslıdır. Amma bu məsələyə bir də qayıdılsa, bir də bu şəxsin müraciətinə baxılsa, bir baş sındırılsa, hər əldə vətən üçün sağlamlığından keçən oğula bir maşın çox görülməməlidir. Ya da kimsə bu köməkliyi Ceyhuna etmək istəsə, şəxsi olaraq, imkanı varsa. Dövlətinin də bir maşın almağa gücü çatar, dövlət qurumlarının da gücü çatar. Əlbəttə, sadəcə olaraq. Verilib də, nə dəfələrlə də qazilərimizə avtomobil də verilib, ev də verilir. Yəni, bunu deməsək, günah olar. Orada da müəyyən meyarlar, məsələlər var indi. Ona görə bilmirik. Ola bilsin, hər istəyənə də verə bilmirlər filan öz meyarlı. Amma hər halda... Çünki ardı da gəlir də belə olan hallarda. Başa çıxdım. Amma hər halda yenə də bir müraciətə bir də baxsalar yaxşı olar məncə. İnşallah.